Portuqaliyalı futbol ulduzu Ronaldo uzun fasilədən sonra ABŞ səfəri ilə yenidən dünya mediasının gündəminə düşüb. O, prezident Donald Trampın Səudiyyə Ərəbistanının vəliəhdi Məhəmməd bin Salmanın şərəfinə Ağ Evdə təşkil etdiyi rəsmi ziyafətdə xüsusi qonaq olaraq iştirak edib. Tədbirdə Elon Musk və Tim Cook kimi məşhur adlar olsa da, Trampın da dediyi kimi gecənin ən böyük maraq mərkəzi məhz Ronaldo olub. Prezident bildirir ki, oğlu Baron futbolçunun böyük fanatıdır və onunla görüşmək Baron üçün böyük sevinc yaradıb. Bu səfər Ronaldonun ABŞ-a 2017-ci ildən bəri ən diqqət çəkən gəlişi hesab olunur. Las Vegasdakı 2009-cu il iddiaları səbəbilə futbolçu uzun müddət ABŞ-a səfərdən qaçırdı. Hətta ölkədə keçirilən hazırlıq oyunlarında belə görünmürdü. Lakin ABŞ, Kanada və Meksikanın ev sahibliyi edəcəyi növbəti dünya çempionatına Portuqaliyanın şanslı şəkildə vəsiqə qazanması ulduzu yenidən ölkəyə gətirib. Ronaldo yaxın zamanda Donald Trampı dünyanı dəyişə biləcək insanlar arasında göstərərək ona yüksək dəyər verdiyini də açıqlayıb.